Lənkəranda piyadanın ölümü ilə nəticələnən yol qəza hadisəsi baş verib. Hadisə səhər saatlarında Ələt Astara magistralının Boladi kəndi ərazisindən keçən hissəsində qeyd alınıb. Rusiya vətəndaşı olan Arsen Temirbekov idarə etdiyi Volvo markalı yük avtomobili ilə piyada Lənkəran rayonunun Biyən kənd sakini Mərdan Hüseynovu vuraraq öldürüb. Qohumlarının deməsinə görə Mərdan Hüseynov Bakı şəhərində toydan qayıdarkən hadisə baş verib. Mərhumun meyidi müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiziya və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə aparılıb. Faktla bağlı cinayət işi başlanıb. İlqar Mustafayev, İlgiz Abdurrahmanov, Dünya TV.